görmedi de ki sen hiç ve buradan düşmeyeceksin. Hey şaglad, adım Tamara və mən sizi New York-dan salamlayıram. Hal-hazırda imtahanlarınız üçünmu hazırlanırsınız? İnşə bâtıq layihə üzərindəmi işləyirsiniz? Öz biznesinizi qurmağa çalışırsınız ya da sadəcə həyatınızın bütün sahələrində hər şeyi çatdırmaq mı çalışırsınız? Fərq etməz. Əminəm ki, hamımız bir vaxtı keşki daha çox vaxtım olardı fikrində olmuşuq. Lakin yadımıza salanda ki, dünyanın ən böyük şirkətlərin başçılarının da, ya da ki, idolunuz kimə olursa olsun onun da sizin kimi gündə ancaq 24 saati var. Aydın olur ki, daha çox vaxtın olması məsələsi deyil, vaxtımızı nə qədər effektiv olaraq idarə edə biləcəyimiz məsələsidir. Bu gün sizinlə bu məsələdə bildiyim, eşitdiyim və özüm istifadə etdiyim kömək edən bir sıra tövsiyələrlə paylaşacağam. Beləliklə başlayaq. 1-ci tövsiyə Ən yeyin növlüyü multitasking etməməkdir. Multitasking iki şeyi, iki tapşırığı bir anda etmək deməkdir. Və bundan bacardığınız qədər uzaq olmaq lazımdır. Necə dəfə məsələn məktəb vaxtında zalda oturub televizordakı filma baxıb ev tapşırığınızı etməyə çalışıbsınız, amma nəticədə diqqətsizlikdən səhvlər etmisiniz, işi lazım olmadığına qədər uzatmısınız və sadəcə heç filmdən belə əsl ləzzət ala bilmədiniz. Vurğulamalıyam ki, max eyni növlü tapşırıqları eyni vaxtda etməkdən çəkinmək lazımdır. Ümumiyyətlə etdiyimiz tapşırıqların iki növü var. Biri var fiziki tapşırıqlar, qabları yumaq, idman zalında məşq etməy və s. Bir də ki var, necdim? Beynimizi işlətməli olduğumuz, diqqətimizi aparan tapşırıqlar, bir sözlə mental tasks. Bu, araşdırma aparmaq, kitabları oxumaq və filmləri izləmək kimilərdir və biz fiziki tapşırıqları bir-birinə qatmağa heç cəhd belə etmərək, çünki mümkün belə deyil. Məsələn, qabları yuyaraq bazarlığ etməyə Mümkün deyil. Amma mental tapşırıqları, misal çəkdim kimi, TV-yə baxıb işinizi görməyə hamımız cəhd etmişik. Və sonra xoşa gəlməz nəticələrlə üzləşmişik, çünki çox güman ki, işi yenidən etməli olmuşuq və nəticədə vaxtımızı itirmişik. Buna görə eyni növlü multitasking-dən qaçmaq lazımdır. Eyni növlünün nəyə görə vurğuladım? Çünki ikinci tövsiyə qarşı fərqli növlü tapşırıqları bir yerdə etməkdir. Məsələn, qabları yığ mağnı evisəli gələcəyi almaq üçün sizə çox kirləşmək lazım deyil. Buna görə bunları edərək mən şəxsən Testes -test audio kitablara qulağa səram, sonra idman zalında məşq edərək hansısa faydalı podkastlara qulaq asa bilərsiz. Ya da zaldakı velosipeddən istifadə edirsənsə, telefonunuzu qarşınıza qoyub sevdiyiniz seriala baxa bilərsiniz. Bu axırıncını hətta mən istifadə etmişəm ki, özümü idmanla hər gün məşq etməyə öyrədim. Çox maraqlı, hər gün baxmağı istədiyim Mənim bir serial var idi, amma mən özümə bir qayda yaratdım ki, ona ancaq idmanla məşğul olarkən, zalda velosipeddə istifadə edəndə ya da ki, evdə xula-xop fırladaraq baxa bilərəm. Bu arada bu 3-cü tövsiyə olan tapşırıqlarınızı pain reward, yəni ki, hər hansı növ ağrı və ya mükafat ilə əlaqələndirmək Üçün yaxşı misaldır. Çəkdiyim öz misalımda idmanla məşğul olmaq tapşırığı idi, seriala baxmaq isə mükafat. Ya da ailə üzvlərinizdən, dostlarınızdan birinə 5 manat verib, siz nə isə yerinə yetirməyincə onu sizə qaytarmamasını Xahiş edin. Burada o 5 manatı itirmək ağırlıq hissi ilə əlaqədir. 4-cü tövsiyə bədən sağlamlığınızın qayğısına qalmaqdır. Buraya idmanla məşğul olmaq, rəqs etmək fərq etməz, bir sözlə fiziki olaraq aktiv olmaq, gündə minimum 2 litr su içmək, minimum 6-8 saat arası yatmaq daxildir. Bu arada, eyni yatmaq və oyanmaq saat rejiminə riayət etmək daha tövsiyəlidir. Ümid edirəm ki, niyyəyə görəni başa salmaq lazım deyil və hamınız bilirsiniz ki, bədəninizin istə ha sağlam olanda siz daha produktiv olursunuz, beyniniz daha tez işləyir və s. 5-ci tövsiyə iş mühitinizi səliqəli və təmiz saxlamaqdır. Bir tərəfdən fikirləşə bilərsiniz ki, bu mənə vaxtımı ilə necə kömək edəcək? Amma səliqəli mühitdə olanda xüsusilə də masanın arxasında etdiyimiz işlərdən söhbət gedir. Psixoloq olaraq bir aydınlıq hissi olur və daha az şans var ki, masanızdan təsadüfi bir əşyaya gözləriniz rast gəlsin və fikriniz yaynısın. Bizi yayındıran şeylərdən danışarkən, 6-cı tövsiyə telefonunuzu özünüzdən daha uzaqda saxlamaqdır. Bu, yatanda yatağınızdan çata bilməyəcəyiniz məsafəyə qoymaq deməkdir ki, oyanan kimi sosial şəbəkələri tez yoxlayaraq günortaya qədər yatağınızda vaxtınızı keçirtməyəsiz deyəm və ya iş görəndə onu masanızda üzü aşağı qoymaqdır. Ya da airplane mode nə deyirik? təyyarə rejiminə qoymaq, ya da sadəcə bütün bildirişləri söndürmək. Bir də ki, çox vaxt telefonumuza gün ərzində sadəcə saatı yoxlamaq üçün baxırıq, amma ekrandakı bütün bildirişləri görüb gördüyümüz işdən fikirlərimiz yayılır. Buna görə bəzən özünüzə sadəcə El saatə um wrist watch Google Cardash köməyə gəlsin. Bilək. Nəysə, bilək saatı almaq vaxtınızı itirməmək üçün kömək edə bilər. 7-ci tövsiyə journaling adlanır. Azərbaycan dilinə bunu gündəlik yazmaq kimi tərcümə edə bilərəm. Amma kinolarda göstərdiklərin kimi, əsəs gündəliyim. Bu gün mən salat yedim. Yox, sadəcə sizi narahat edən və ya işinizdən yayındıran fikirləri yazmaqdan söhbət gedir. Mənim səhər rutinimi görmüşsünüzsə, bilirsiz ki, mən şəxsən nəyinki, hansısa işə başlamaqdan əvvəl, ümumiyyətlə günümə başlamaqdan əvvəl bunu edirəm. Beləliklə sizi yayındıran fikirlərdən qurtularaq işinizdə daha diqqətliisiniz, daha yaxşı fokus edə bilərsiniz və nəticədə hər hansı iş daha az vaxt aparır. Başa düşürəm ki, fikirlərimizi harasa yazmaq, başqa gözlər bunu birdən görər, narahatçılıqla gəlir, amma yadınıza salım ki, fikirlərinizi gələmlə kağıza yazmaq mütləq deyil. Bu videonu izləyirsinizsə, demək ki, telefonunuz ya da kompüteriniz var. Fikirlərinizi tayp edə bilərsiniz və bildiyiniz kimi bu cihazlarda hər hansı notlara parol qoymaq bu günlər çox asandır. Hərdən məni nəsə narahat edirsə və əlimin altında gələn və kağız olmadıqda başqa yol olmadığını görə sadəcə əlimə telefonu götürüb notlarda yazmağa başlayıram. Həm də bunlara 3-5 ildən sonra baxanda özünüz nə qədər böyümüsüz, dəyişmişisiz görməyə çox maraqlı olur. Fikirlərimi yazmaqla yanaşı mənə 8-ci tövsiyəm olan distractions lists adlandırdığım, yəni ki, kaind qeydlər siyahılarını yazmağa köməyidir. Deməli bu nə deməkdir? Deyək ki, siz 3 ay ərzində hansısa böyük bir layihə üzərində ya da ki, imtahanınız üçün hazırlanmalısınız və bu 3 ayın içində əsas işinizə aid olmayan maraqlı kitab və ya film barədə eşitmisiniz. Bunlar bəlkə də faydalı olsa belə məhz bu 3 ay ərzində yayındırmalardır. Buna görə bunlar barədə eşidən kimi onlara vaxtınızı ayırmaqdansa onların siyahısını tutun və 3 ay bitəndən sonra siyahdakıları edə bilərsiniz. Vaxta görə böyük imtahanlara hazırlaşanda mən belə imtahanlarımdan sonra edəcəklərim siyahısını tutmuşam. Dədim kimi bu siyahımda maraqlı rast gəldiyim filmlər, kitablar var idi. Danışmaq və birlikdə vaxt keçirmək istədim insanlar və nə olur olsun, gələn hər fəaliyyət növünü də qeyd etmişəm. Məsələn, karaoke oxumaq var idi. Bunları yazandan sonra daha yaxşı fokuslaya bilirdim və düzünü desəm onları bu siyahıya yazanda artıq bunları etmişəm kimi satisfaction hissi var idi. Ən maraqlısı isə odur ki, imtahanlar artıq bitəndən sonra bu səyahətdə olanların yarısını etmək üçün artıq heç marağın belə olmayıb. Bilmirəm siz fikir vermisə sizə yox, amma insan boş alanda bilmir nə maraqlı tapsın, etsin. Amma imtahan kimi böyük bir işlə üzləşəndə bütün dünyada Bu imtahana hazırlaşmaqdan başqa hər şey maraqlı gəlir. Bu yenə də onun sübut edir ki, beynimiz fikirləşdiyimizdən daha ağıllıdır və işlə məşğul olmamaq üçün hər cürə bəhanə yaradacaq. Odur ki, beyninizin sizi aldatmasına imkan verməyin döskuzuncu tövsiyə dostlarınızla səyahətlərə, əyləncələrə yox demək, lazım olanda öyrənməkdir. Şəxsən mən daha çox introvert tərəfində olduğum üçün bununla əziyyət çəkməmişəm. Məsələn, 8-ci tövsiyədə dediyim kimi, bəzən dostlarımla gəzməyi imtahanlardan sonra olan siyahıma yazmışam. Ona görə ki, imtahanlara hazırlaşdığım vaxtı onlar və ya qrup yoldaşları məni harasa çağıranda onlara yox deməli olmuşam. Amma başa düşürəm ki, bəzi ekstravertlər üçün bu ağır ola bilər. Odur ki, prioritetlərinizi həmişə yadda saxlamaq və yox deməyə nə qədər təcərrənsəiz, bir o qədər də özünüz üçün yaxşıdır. Dostlarınızla münasibətlərə bu necə təsir göstərə bilər? Narahatсызsa, deməyək. Bu doğrudan da sizin adamlarınızdırsa, bir neçə Ay içində heç nə dəyişməyəcək. Dijan əsl dostlarınızdırsa, sizin uğurunuza qarşı seçiminizi dəstəkləyəcəklər və anlayışla yanaşacaqlar. 10-cu və axırıncı tövsiyə batching adlandırılır, yəni ki, işlərinizdə dəstələr yaratmaqdır. Əslində əksəriyyətimiz bəzi işlərdə bunu artıq edirik. Məsələn, paltarları yumaqda. Hər gün bir köynəyiniz kirli olan kimi onu tez yumağa qaçmırsınız ki. Həftə ərzində kirli paltarlarınız yığılanda hamısını bir yerdə yuyursuz. Və nəticədə istifadə etdiyiniz suya yuyucu toza və ən əsası vaxtlanısa genə ayət edirsiniz. Bəs bu düşüncə tərzinin nədən həyatımızın başqa sahələrinə tətbiq etmirik? Biri sizi birdən görüşə çağıranda, bir neçə yerə və ya nəfərə zəng etməyə lazım olduqda, poçtunuza yeni e-mail gələndə ya da ki YouTube-da izlədiyiniz kanallardan biri yeni video paylaşanda ümid edirəm ki mən bunu dediyim üçün pişman olmayacağam. Elə həmin an bunlara vaxtınızı ayırmaqdansa, bu paltarı yumaq düşüncəni yadınıza salın. Nədən həftənizdəki bütün görüşləri bir, bəlkə 2 günə salmayasınız ki, bütün həftəni şəhərin yollarında tıxaclarda vaxtınızı itirməyəsiniz. Nədən gününüzdə bütün zəngləri etmək üçün, bütün e-məllərinizə cavab yazmaq üçün sadəcə 1 yarım saat ayırmayasınız ki, gün ərzində bunlarla özünüzü yayındırmayasınız. Nədən YouTube-da Watch Later playlist-dən istifadə edərək həftənin axırında Həftə sonunda oturub bütün videoları 1 saatın içində baxmayasınız. Şəxsən mən bu tövsiyəni kanalımda şərhləri cavablandırmaq üçün istifadə edirəm. Hər dəfə kimsə şərh yazanda elə deyim, montajı buraxıb onu cavablandırmağa gaçmıram. Amma məsələn gündə 10-20 dəqiqə ayırıram ki, gün ərzində yığılan bütün şərhləri bir dəfəlik oturub cavablandırım. Eləcədə öz işimdə, e-maillarımda belə idarə edirəm. Bir sözlə ümid edirəm ki, fikrimi çatdıra bildim. Bunu bura gədər izləmişsə isə şərhlərdə gedirəm paltarları yumağa yazım ki, başqaları çaşpaş salaq Bu günlük olan bu qədər. Bundan əvvəlki produktiv olmağın sirlərinin birinci hissəsini hələ də izləməmisinizsə, linki elə indi hardasa yuxarıda çıxacaq. Bütün başqa videolarıma link isə aşağıda bu videonun təsviri hissəsində. Şərhlərdə bəs siz vaxtınızdan effektiv olaraq yararlanmaq üçün nə kimi tövsiyələrdən istifadə edirsiniz? Qeyd edin. Bəlkə kimsə məhz sizin şərhinizdən yararlanacaq. Bu kimi videoları daha tez-tez görmək istəyirsinizsə, Və məndə YouTube-un alqoritmi ilə də üstə kömək etmək üçün bu videonu bəyənin. Kanalımda birinci dəfədirsə, də abunə olmağı və həmişə ki kimi, bu gün gülümseməyi unutmayın. Hal-hazırda imtahanlarınız üçün, imtahanlarınız üçün, əə. Buna görə eyni növlü multitasking, multi-ta multitasking, multitask. əə siz nə isə yerinə yetirinməyin yetərinməyincə yetər yetir yetəri yetirməncə yetirməncə bu yataqda yatağınızdan çata bilməyəcəyiniz bilməyəcəyiniz bu yataqda yatağınızdan çata bilməyəcəyiniz bilməyəcəyiniz bu yataqda yatağınızdan çata bilməyəcəyiniz bilməyəy less try. Fikirlərimi yazmaqla yanaşım. Mənə 8-ci tövsiyə olan olan olan. Ə. Dayıca, əsl dostlarınızdırsa, sizin uğura qarşı Dayıca, əsl dostlarınızdırsa, sizin uğura qarşı qarşı. Mən sizə deyirəm axı, hər dəfə mən evdə tək olanda Gə, video çəkəndən nə isə qorxulu baş verir. Deməli, evimiz ağacdan qurulub və meşənin ortasında olan evdə təkəm. İndi nok-nok-nok eşidirəm, amma sən demə bu bir quş növüdür ki, ağaclarda həmişə belə səs edir. Rusça buna "дятел" deyirik. Azərbaycanca tərcüməsini tapsam bura qoyacağam. Odur ki, bu evdən sax infarktsız çıxsan əl alar.